Tanınmış azərbaycanlı iş adamı milyarder Teoman İsmailov Rusiya Federasiyası tərəfindən verilən axtarış qərarı ilə Montenegroda saxlanılıb. İsmailovun Podgorica şəhərində saxlanıldığı yazılır. Qeyd edək ki, Rusiyanın ən varlı iş adamlarından olan İsmailov barədə 2009-cu ildə hüquq mühafizə orqanlarına rəhbər olduğu paytaxtın ən böyük topdan satış ticarət mərkəzi Çirkizovski bazarının fəaliyyəti ilə bağlı geniş miqyaslı şikayətlər daxil olub. Səhiyyə orqanları orada çoxsaylı pozuntular aşkar etdikdən sonra bazar bağlanıb. Qeyd edək ki, İsmailov və qardaşı Vaqif İsmailov beynəlxalq axtarışa verilib. Qardaşlar qətl və qanunsuz silah alverində ittiham olunurlar.